Koroğlu metrosu yaxınlığında naməlum şəxs ətrafdakı vətəndaşlara hücum edib. Bu barədə məlumat sosial şəbəkələrdə yayılıb. İddiaya görə sözügedən qadın məktəblilərə də hücum edib. Hadisə ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidməti ilə əlaqə saxladıq. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Nurlan Əliyev bildirdi ki, hadisə ilə bağlı araşdırma aparılır, ətraflı məlumat veriləcək. Dünən Bakının Xəzər rayonu Türkan qəsəbəsində avtomobilin iki yerə bölündüyü dəhşətli qəzanın görüntüləri yayılıb. Hadisə zamanı dönmə manevri edən VAZ-2104 markalı avtomobil digər nəqliyyat vasitəsinin zərbəsi nəticəsində iki hissəyə bölünüb. Hadisə şahidləri bildirib ki, xoşbəxtlikdən qəza zamanı sürücü sağ qalıb.